Füzuli Sultan deyir ki, məndən sizə əmanət. Ay anası olanlar, sarılın ananıza nə qədər ki zaman var. Neçə ki gözünüzə baxır ana gözləri, çatır qulağınıza nəsihəti, sözləri, oxşuyun saçlarını, baş qoyun sinəsinə, qulaq asın bir ana ürəyinin səsinə. Adam ana axtarır sevib əzizləməyə, sevincini, qəmini gözündə gizləməyə. Ana axtarır adam yoluna gül səpməyə, ana axtarır adam ayağını öpməyə. Adam ana axtarır qadasını almağa, hər gün başına dönüb, hər gün qurban olmağa. Ana axtarır adam laylasına yatmağa, laylasının içində qızıl gülə batmağa. Dərdi qəmi buz olub ürəyində donanda, adam ana axtarır ürəyinin donunda. Adam deyir bir qoca anam olaydı çaşki, mənə ümid olaydı, inam olaydı çaşki. Hərdən girib qoluna ayağa qaldıraydım, önündə diz çökəydim, önündə qul duraydım. Adam ana axtarır gözlərinə baxmağa, vaxtında baxmadığı sözlərinə baxmağa. Adam ana axtarır qalxıb ucalanda da, ax saçlı ana gəzir adam qocalanda da. Adam ana axtarır elib heç olanda da, bir kilo alma ilə qapısını açmağa. Ana deyib öpməyə, ana deyib qucmağa. Xoş halına ay ana, bir loxma ye deyənin, könlüm bir şey istəyir, ay ana de deyənin. Məndən sizə əmanət, ay anası olanlar, sarılın ananıza nə qədər ki zaman var. Amma qaydan deyil çıxıb gedəndən sonra, qəlb evini bir yolluq yıxıb gedəndən sonra, yüz yolcan desəniz də məzardan səs gəlmir, ana gəlməyən evə isti nəfəs gəlmir. Məndən sizə əmanət, ay anası olanlar, sarılın ananıza nə qədər ki zaman var. Nə qədər ki zaman var, ana deyin, can deyin. Sadəcə ana deyil, ona ana can deyil.